Salam dəyərli dostlar. Bu gün dərman bitkilərindən elmi adı ilə Hypericum perforatum deyə adlandırılan həm elmi təbabətdə, həm də xalq təbabətində geniş istifadə olunan adi dazotu, digər adı ilə kantaron bitkisi haqqında məlumat verəcəm. Azərbaycanda əksəriyyət rayonlarda rast gəlinən dazotu bitkisi əsasən iyun ayından avqust ayına kimi çiçəkləyir. Bitkinin həm dəmlənməsindən, həm də yağından xalq təbabətində tibbi müalicə məqsədi ilə geniş istifadə olunur. Tərkibi olduqca zəngin olan dazotu bitkisi hiperisin, flavonoidlər, kversetin, rutin, hiperozit, ksentonlar kimi maddələrlə zəngin olduğu üçün spazmolitik, öd qovucu, ağrı kəsici, xolelitik, regenerasiya edici, yuxu tənzimləyici, antidepressant və s. bir sıra xüsusiyyətlərə malikdir. Həmçinin yağından da yara sağaldıcı, antiseptik vasitə kimi antifungal, əsəb sakitləşdirici, əzələ rahatlaşdırıcı və neyroprotektiv təsir xüsusiyyətlərinə görə geniş istifadə edilir. Dazotu dəmləməsinin daxilə qəbulu öd kisəsi və öd yollarında antiseptik, iltihab əleyhinə spazmolitik təsiri göstərərək əmələ gəlmiş infeksiyanın inkişafını dayandırır, öd sintezini artırır, öd durulaşmasını artıraraq 12 barmaq bağırsağa tökülməsini asanlaşdırır. Qısacası öd kisəsi və öd yollarının spazmını azaldır və ağrını aradan qaldırır. Həmçinin digər xarakteri xüsusiyyəti isə böbrəklərin fəaliyyətini yaxşılaşdırır, böbrəklərdə qan dövranını yaxşılaşdıraraq sidik qovucu təsir göstərir. Mədə və bağırsaqların həzmini sürətləndirir, bağırsaqların fəaliyyətini yaxşılaşdırır, sancı və ağrını aradan qaldırır. Mədə bağırsaqların müxtəlif xəstəlikləri zamanı, istər yara, xora və digər xəstəlikləri zamanı, soyuq dəymə zamanı kombinə olunmuş şəkildə bitkidən istifadə edə bilərsiniz. Dazotunun digər xüsusiyyətlərindən biri də melatonin olan yuxu hormonunun tənzimlənməsidir. Yuxuya getməni asanlaşdırır. Melatonin bildiyiniz kimi yuxuya getməni asanlaşdırdığına görə dazotu bitkisi də melatonini tənzimləyərək yüngül sedativ effekt verir. Eyni zamanda antidepressiv təsir göstərərək xəstənin əhval-ruhiyyəsini də yaxşılaşdırmağa kömək edir. Həmçinin kantaron yağından necə əldə edə bilərsiniz dostlar? İlkin olaraq kantaron yağını əldə etmək üçün düzgün kantaron dazotu bitkisini seçməlisiniz. Belə ki, dazotu bitkisini yığdığınız zaman onun açılmamış qönçələrini əlinizlə əzirsiniz. Hiperisin maddəsi sayəsində qırmızımtıl, tünd qırmızımtıl rəng verir. Yəni yağına verdiyi rəngi diqqət edin. Baxın, bu rəngi verir. Maserasiya üsulu ilə yağını əldə edə bilərsiniz. Əgər daxilə qəbul edəcəksinizsə, kölgə şəraitində maserasiya edə bilərsiniz. Zeytun yağı ilə soyuq sıxım şəklində. Xarici qəbulda masaj şəklində istifadə edəcəksinizsə, gün şüasının altında maserasiya üsulu ilə əldə edə bilərsiniz. Dazotu yağı dostlar, həmçinin İbn Sinanın əsərlərində də geniş yer alan bir bitkidir, yağdır. Qədim təbabətdə, xüsusən də Osmanlı tibbində əsasən bel və boyun tutulmaları, revmatizmal ağrılar, dəri yanıqları, çətin sağalan yaralar, eyni zamanda çibanın müalicəsi zamanı, sinir zədələnmələri zamanı geniş istifadə edilmişdir. Həmçinin uşaqlarda, körpə uşaqlarda qaz sancılarını aradan qaldırmaq üçün göbək ətrafından yüngül masaj hərəkətləri edərək istifadə edə bilərsiniz. Apendisitin müalicəsində belə ardıc yağı ilə, ardıc yağını kantaron yağında neytrallaşdıra bilərsiniz. Ondan sonra yüngül, sərt hərəkətlərlə, basma hərəkətlərlə deyil, yüngül səthi ovxalamaqla masaj edə bilərsiniz. Masaj yağı kimi də geniş istifadə olunur. Antibakterial epidel yeniləyici xüsusiyyətlərə malikdir. Əzələni rahatlaşdırır, ağrını aradan qaldırır. Yağı müəyyən qədər isidilmiş vəziyyətdə istifadə edə bilərsiniz. Nəmləndirici xüsusiyyəti antifungal təsiri kimi yağından ən çox tampon kimi istifadə edilir. Yatışdırıcı, əsəb sakitləşdirici, melatonin hormonunu fəaliyyətini normallaşdırıcı kimi yatmazdan əvvəl ayaqlarının altına sürtə bilərsiniz, ənsə nahiyəsinə sürtə bilərsiniz. Əsəbləri sakitləşdirmək üçün daha çox gicgah nahiyəsinə yüngül, çox basqı etmədən yüngül toxunuşlarla masaj edə bilərsiniz. Ənsə nahiyəsinə, gicgah nahiyəsinə bu cür istifadə edə bilərsiniz. Ümumiyyətlə dostlar, kantaron yağı bütün xəstəliklər zamanı yara, yanıq, kəsik, bu tipli çətin sağalan yaralar və mədə bağırsaq xoraları vaxtı
həm kombin olunmuş şəkildə, həm də tək halda istifadə edə bilərsiniz. Məni dinlədiyiniz üçün təşəkkür edirəm dostlar. Dəstək üçün səhifəni bəyənməyi və paylaşmağı unutmayın. Sağ olun, sağlıqlı qalın.